cari ilin, yəni 2023-cü ilin yanvar-oktyabr ayları ərzində Sokarı Nazərqaz İstehsalat Birliyinin qəza çağrı xidmətinə 758068 müraciət daxil olub. Ötən ilin müvafiq dövründə isə bu rəqəm 811335 təşkil edirdi. Yəni cari ildə ünvanlanan müraciətlərin sayının ötən illə analoji dövrü ilə müqayisə edəndə 53267 müraciət azalma ilə müşahidə olunur. Bu sözləri Sokar Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev Açıq Qapı aksiyası çərçivəsində media nümayəndələri ilə keçirilən görüş zamanı bildirib. Qurum rəsmisi cari ilin 10 ayı ərzində limitlə bağlı da məlumat verib. Kimdə 23-cü ilin yanvar-oktyabr ayları ərzində əhali sektorunda təbii qazla təmin olunan 1.520.814 abonent 12 qəpikliyi tarifdən istifadə edir. Yəni bu da ümumilikdə abonentlərimizin 60,2%-ini təşkil edir. 866.510 abonent 20 qəpikliyi tarifdədir. Yəni bu da ümumilikdə abonentlərimizin 34,3%-ini təşkil edir. 138.945 abonent isə 25 qəpiklik tariflə təbii qazı istehlak edir. Bu da ümumilikdə abonentlərimizin cəmi 5,5%-ini təşkil edir. Yəni kifayət qədər ciddi rəqəmdir. Bizim abonentlərimizin 60,2%-i, yəni 12 qəpiklik limiti barajı keçməyib. Görüş zamanı asan xidmət və asan kommunal mərkəzlərinə daxil olan müraciətlərin statistikası da təqdim olunub. Asan xidmət və asan kommunallara cari yanvar-oktyabr ayları ərzində deməli KOB evləri də daxil olmaqla o 338809 vətəndaş müraciət edib. Daxil olan müraciətlərlə bağlı vətəndaşlara 371191 xidmət göstərilib. Qazlaşma və təmir işləri ilə bağlı ən son məlumatlar da media nümayəndələrinin diqqətinə çatdırılıb. Qazlaşma da sizin, yəni həmkarlarımın il boyu diqqətində olan bir məsələdir. Cari ilin 10 ay ərzində Sokarın Azərqaz İstehsalat Birliyi tərəfindən 392 kilometr yeni qaz xətti çəkilib. İstismar müddəti başa çatan, korroziyaya uğrayan qaz xətlərinin yenilənməsi istiqamətində də işlər davam elətdirilir. Görülən işlər nəticəsində 253 kilometr uzunluğunda qaz xətti təmir tikinti idarəmiz tərəfindən təmir edilir. Daha sonra görüş jurnalistlərin suallarının cavablandırılması ilə davam edib.